Ukraynanın nəzarət etmədiyi regionlarda keçirilmiş referendumlər BMT Təhlükəsizlik Şurasında müzakirəyə çıxarılıb. Qurumun Ukraynanın təşəbbüsü ilə keçirilən iclasında video-konfrans vasitəsilə prezident Volodimir Zelenski də iştirak edib. Dövlət başçısı bildirib ki, əgər Rusiya qondarma referendumların nəticələrini tanısa, bu ölkənin prezidenti ilə danışmağa dəyməz. Zelenski Rusiya nı bütün beynəlxalq təşkilatlardan çıxarmağa çağırır. Əgər bu prosedur baxımından mürəkkəbdirsə, onun iştiraki dayandırılmalıdır, deyən Ukrayna prezidenti Rusiya qarşı yeni sərt sanksiyaların tətbiqinin vacib olduğunu bildirir. Toplantıda çıxış edən Rusiyanın BMT-dəki daimi nümayəndəsi Vasilini Nibenze isə bildirib ki, Donbas, Xerson və Zaporojje vilayətlərinin sakinləri Kiyevin səfərlərinə görə ondan üz döndərə bilər və əgər Ukraynada bunu dərk etməsələr, bu proses daha da uzağa gedə bilər. Nibenze referendumların tam şəffaf şəkildə və bütün seçki normalarına riayət olunmaqla keçdiyini bildirib. Onun sözlərinə görə Donbasın Rusiyanın tərkibinə daxil olması bu ərazilərin sakinlərinə yalnız sülh gətirə bilər. Onlar aktiv şəkildə öz təəssüratlarını mətbuat və sosial şəbəkələrdə paylaşırlar. <laughs> NATO-nun baş katibi Jens Stoltenberg Rusiyanın nəzarəti altında olan regionlarda keçirilmiş referendumlara münasibət bildirib. Səsvermənin legitim olmadığını deyən təşkilat rəhbəri bunu beynəlxalq hüququn kobud şəkildə pozulması kimi qiymətləndirib. Stoltenberg NATO ölkələrinin Ukraynanın suverenliyi və özünü müdafiə hüququna tam dəstəyini ifadə edib. Fərdi Abbasova Ləman Təmirzadə, STV xəbər.